Dünənləri gecə buradan yoldaşlardan mənə zəng elədilər ki, bəs sənin obyektini dağıdırlar. Gecə gəlmişik, özünüz gördüyünüz kimi, gecə gəlmişik ki, yəni sıravi bir vətəndaşdır. Yəni heç bir məhkəmə qərarı olmadan, heç bir qanuna qaydaya sığmayan bir hərəkətdir bu. Yəni bu hüquqi dövlətdə belə bir şey ola bilməz. Gecə gəldik ki, bax gördüyünüz kimi, bütün əmlakımı dağıdıblar, traktorun qabağına verib. Hər şeyim qalıb daşların altında. Bir dənə ələ gələsi bir şeyim yoxdur. Və ben bu 21 ildə 2015-16-cı ildən, 2016-cı ildən də şəhid ailəsi var, gələcək. 2016-cı ildən hər ay o şəhid ailəsinə buradan biz yardım edirdik. Hər ay, həmin şəhid ailəsi təsdiqləyə bilər bunu. Nə qədər ailələr işləyirdi, hamının çörəyini kəsdilər. Kanalımıza müraciət edən Nərmanov rayonu Dərnəgül qəsəbəsi 3105-ci məhəllədə obyekt işlədən Ələsin Həsənov bildirir ki, onun illik müqavilə əsasında 21 ildir ki, icarəyə götürdüyü yaşa obyekti dağıdılıb. Deyir ki, sözü gedən obyektin sahibi ona həmin ərazini satdığını və vətəndaşın oranı təhvil verməli olduğunu bildirib. Vətəndaş illərdir ki, burada abadlıq işləri apardığı və öncədən xəbərdarlıq edilmədiyi üçün kompensasiya tələb edib. Ələsin Həsənov onu da əlavə edir ki, obyekt Avrora şirkəti tərəfindən alınıb. Satan və alan şəxslər hər ikisi də kompensasiyanı qarşı tərəfin ödəməlidir olduğunu bildirərək boyun qaçırıblar. Təfərrüatlar video reportajda. Bu obyekt 2000-ci ildən bu obyekt mən almışam və bərpa eləmişəm də. Yəni buranı özüm tikmişəm. Bunun kabinetləri də, nə bilim, özünüz görürsüz də, bütün yaşıllaşdırmadır, ağaclardır. Hamısını bunun özüm 21 ildir bunları arenda verirəm. 21 ildir buranı biz işlədik bu obyekti. 400 manatdan. Müqavilə hər il bağlanırdı. Hər il, hər il müqaviləmiz var. Var, məndə də var hal-hazırda. Buranın böyüyünü var. Özünüz görürsünüz, qanun şəkildə bura qaz çəkilib, su çəkilib, yəni bütün kommunallarda hamısını ödəyirik. 21 ildir bu kafe fəaliyyət göstərdi, 21 ildir bunları mən arenda ödəyirəm. Bu, dekabr ayının 1-də mənə yaxınlaşdı ki, biz buranı satmışıq, siz buranı boşaldın. Biz orada müraciət elədik ki, biz bura xərc qoymuşuq, maya qoymuşuq. Yəni siz bizə kompensasiya ödəməlisiniz. Boşaldın deməklə deyil. Biz burada bu boyda yaşıllaşdırma yaratmışıq, burada sərgə səhmən yaratmışıq. Bu siz bizə kompensasiya ödəyin ki, biz də buradan çıxandan sonra gedək qıraqda bir iş görək. Bir iş görə bilək. Bizim qazanc yerimiz buradır. Gəlir yerimiz buradır. Nəsə bunlar dedi satan verməlidir. Alan dedi satan verməlidir, satan dedi alan verməlidir. Yəni bir-birinin üstünə atdılar. Bizə vədlər verdilər, saat 11-də gəlin, saat 11-də gedirik, telefonları söylüyor. Deyirlər, sabah gəlin, gedirik, söylüyor. Həftənin birinci gün gəlin, filan kəslə görüşün, bəzi-bəzi adlar verir. Avrora şirkətinə. Yəni, bunu Avrora alıb? Buranı Avrora alıb. Şirkət, Avrora şirkəti alıb. Və bizi demək olar ki, 15 gündür ki, hər gün bizə vəd verdilər. Yəni, biz getdik, gəldik, getdik, gəldik. Nəticə etibarından, yəni bunlar bizi aldatdılar, yəni bu müddətə qədər aldatdılar. Yəni biz ümidimiz var idi ki, bunlar bizə kompensasiya ödəyərlər, bir də çıxıb gedərik, yəni arada bir problem çıxmaz. Və dünənləri gecə buradan yoldaşlardan mənə zəng elədilər ki, bəs sənin obyektini dağıdırlar. Gecə gəlmişik, özünüz gördüyünüz kimi, gecə gəlmişik ki, yəni sıravi bir vətəndaşdır, yəni heç bir məhkəmə qərarı olmadan, heç bir qanuna qaydaya sığmayan bir hərəkətdir bu. Yəni bu hüquqi dövlətdə belə bir şey ola bilməz. Gecə gəldik ki, bax gördüyünüz kimi bütün əmlakımı dağıdıblar, traktorun qabağına verib. Hər şeyim qalıb daşların altında. Bir dənə ələ gələsi bir şeyim yoxdur. Ümumi ilkin bu dəqiqə dünənlərdə biz buranı polis əməkdaşları gəlmişlər, hesablama apardıq. İlkin 40 min. Klinə bir yerdə 40 min tək bizə ziyan dəyib. Hələ burada əlavə də bizim nə qədər də ələvə xərclərimiz var burada, hələ bu əmlakdan ələvə. Nə qədər ələvə xərclərimiz var. Gördüyünüz kimi, hər şeyimizi dağıdıblar, heç nə ələ gəlmir. Və mən bu 21 ildə 2015-16-cı ildən, 2016-cı ildən də şəhid ailəsi var, gələcək. 2016-cı ildən hər ay o şəhid ailəsinə buradan biz yardım edirdik. Hər ay, həmin şəhid ailəsi təsdiqləyə bilər bunu, o da gələcəkdir, hal-hazırda gəlməlidir. Bütün bayramlarda o insanı biz təş qoymamışıq. Buradan o, demək olar ki, şəhid ailəsinə də biz buradan yardım edirik. Demək olar ki, bax burada nə qədər ailələr işləyirdi, hamının çörəyini kəsdilər. 6 nəfər. Hələ 6 nəfər burada işləyirdi,
Benim kebapçısı var, bunun pobiri var, yemek taşıyanı var. 6 nəfər burada işləyir də, elə buradan ələvə qıraqda da dediyim kimi şəhid ailəsidir, 2 dənə körpə balası var. Biz ona da yardım edirdik. Yəni bunların hamısı farklardır. Biz 3 kez zəng vurmuşdum. Dünən axşam getdim, izahat vermişəm. Bu günlərdə də özünüz gördünüz, bayaq polislər buradaydı. Gəldilər yenə də yerində baxış keçirdilər. İlkin baxışı keçirdiblər. İndi hal-hazırda müstəntiq gələcəkdi bura. Bunu araşdırmaq üçün də bura dəyən ziyanı daha dəqiqləşdirmək üçün və bu məhkəməyə göndəriləcəkdir. Buranın təsisçisi Avrora şirkətinin Ceyhundur, Ceyhun müəllim deyirlər. Burada ərazidə də onun işlərini aparan, onun əmrlərini yerinə yetirən Samirdir. Yəni biz qiyabı adlarını tanıyırıq və buranı satan da Vahiddir. Bak, gördüğünüz bu ərazi, bak, çəkin. Bak, bu ərazinin hamısı qeyri qanunu. Obyektin özünün sənədləri qaydasındadır. Bak, bu torpaq bu, hansı ki, bak, bizim bak, yandığımız torpaq heç bir bu əraziyə aid deyil. Qeyri qanunu, bak, bura zəbt olunubdur, bu ərazi. Buranı satan Vahiddir, ərazi Vahiddir. Vahidin də işlərini icra eləyən Pərvizdir, buranı da dağıtıran Pərvizdir. İnsanın demək olar ki, bütün telefonlarını söndürüb, o insanın heç birimiz əlaqası yarada bilmir. Onu yalnız bura göndərdiyi kuryer var. O, onunla əlaqə saxlaya bilir, bütün nömrələrini söndürüb ki, heç kəs onunla əlaqə saxlaya bilməsin. Yəni bu proseslərə görə telefonu söndürüb yoxa çıxıb. Yox, ona deyir ki, çatdır filan ki, o deyir ki, yəni bunu alan verməlidir. Alan deyir, mən verməli deyiləm, bunu satan verməlidir. Yəni bir-birinin üstünə atırlar, vəd verirlər. Dekabr ayının birindən bu yana da bizə hər gün saat ofisə gəlin, onların ofisləri Moskovskidədir. Hər gün gedir ora, bir gün səhərdən axşama bizi gözlədirlər, heç birinin telefonuna zəng çatmır. Nəlim, tədbirdədir, hal-hazırda qonağı var, yanında cürbəcür bəhanələrlə bizi qaytarırlar da. Müqavilə bağlayırıq zavodla, hansı ki müqavilələr hal-hazırda məndə var. Və müqavilədə, buranın 180 manat göstəriblər. 180 manat göstəriblər, amma mən 400 manat ödəyirəm bura, 180 manat ona görə göstəriblər ki, bunlar vergidən yayınsınlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.